Rus sülh məramlı qüvvələri Bakıdan göndərilən 40 ton unun Xankəndiyə buraxılmasını təklif edib. Lakin Qarağaqdakı erməni quldurları onların bu təklifini qəbul etməyib. Bu barədə Qarağaqdakı separatçıların liderlərindən David İshxanyan keçirdiyi mətbuat konfransında məlumat verib. Onun sözlərinə görə Bakıdan göndərilən humanitar yükün Xankəndiyə buraxılması məsələsi Rus sülh məramlılarının komandanlığı ilə müzakirə olunub, lakin danışıqlar nəticə verməyib. Əyni zamanda İşxanyan Rusiya sülhəramlı kontingentinin yeni komandanının Qarabağ'a yeni gəldiyini və bu səbəbdən də vəziyyətlə yaxından tanış olmadığını bildirib. Qeyd edərək ki, avqustun 29-da Azərbaycan Qızıl Aypara cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsilli vətəndaşlar üçün 40 ton un göndərilib. Hazırda unla yüklənmiş avtomobillər Rusiya sülhəramlı qüvvələrinin Ağdamxancandı yolu üzərində yerləşən postonda gözləyir.